Selam değerli biyologlar. Bugünkü dersimiz önceki dersimizin e, ardıdır. Yani sinir dersinin ardıdır. dersimizden. bu cümle refleks, onurha beyin ve baş beyin hakkında danışacağız. Neyse başlayaq. Refleks hakkında. <laughs> Mələzbi yaralar, orqanizmin xarici və daxili qıcıqlarının təsirinə qarşı mərkəzi sinir sisteminin iştiraki ilə əmələ gətirdiyi cəlt cavab reaksiyası refleks adlanır. Refleks anlayışını elmə ilk dəfə 17-ci əsrdə fransız alimi Descartes gətirmişdir. Latınca reflexus əks edirəm, qaytarıram deməkdir. Refleks zəmanı sinir impulslarının çəsdiyi yol refleks gövşü adlanır. Və refleks qosu da 5 hissədən ibarətdir. Baxın, biz burada həmin o 5 hissəni aydın şəkildə görə bilərik. Reseptor sahəsi 1, hissiy sinir 2, gəlir mərkəz 3, daha sonra hərəkət sinirlər 4 e, və 5-ci işçi orqan. Nəzərə işçi orqana ötürülür. Və beləliklə biz e, refleks köfsünün hisselerine sadalanmış oluruk. Daha sonra refleks hakkında onu diyebilir. Çiğ refleksler bölünür e, hisseye sade ve mürekkep refleksler olarak iç hisseye bölünür. Refleks göğsü mürekkep ve sade olur. Yani dediğimiz gibi. Mürekkep refleks göğsünde hissi nevron, Bir və ya bir neçə ara neuron və hələk neyron iştirak edir. Mürəkkəb refleksə misal olaraq deyə bilərik ki, qıcıqlandırdıq mədlələrin təsirindən gözdən yaş axması da, sonra burun boşluğunun yad desin düşdükdə baş və ya naskırmadı, daha sonra isti və ya iti əşyalara toxunduqda əlimizi tez kənara çəkilməsi və s. bunlara aid edə bilərik. Lakin sadə reflekslərdə qövslün əmələ gəlməsində 2 neyron iştirak edir bunlar. Hisli və hərəkət neyrondur. Baxın, dizə çəkic deyəndə zamanı məlumat gedir hissi neyronundan və daha sonra hərəkət neyronundan qayıdır və diz diz, diz el tərpənməyə başlayır. İnsanda sadə refleksin, diz refleksini də misal göstərə bilərik və bu misalda bunu göstərdik. Daha sonra refleksdən sonra omurğa beyni haqqında tanışacağıq. Onurğa beyni haqqında isə əsas məqamlar onun arxa köklər və ön köklər olması ilə bağlıdır. Məsələ baxaq. Bağlı. Onurğa beyni onurğa kanalında yerləşir. Uzunluğu 45 santimetrə çatır. Çibləsi isə 34-38 qram hesab olunmuşdur. Boyun, döş, bel və omo şöbələrinə bölünür. Onurğa beynindən bir, hər birinin iki kökü olan 31 cüt qarışıq sinir çıxır. Onurğa beyni sinirlərini arxa köklər, yəni hiss neyronların aksonlarından, ön köklər isə hərəkət neyronların aksonlarından təşkil olunub. Onurğa beyni sinirlərinin hiss lifləri hiss neyronların dendritlərindən, hərəkət lifləri isə hərəkət neyronların aksonlarından ibarətdir. Onuğa beyinə sinir düyünləri, heç neyronların cisimlərindən təşkil olunmuşdur. E, videoda da biz həmin o sinirlərin onura beyinində hərəkətini, ümumiyyətlə hərəkətini görə bilərik. Onura beynin funksiyalarına isə onu bildirlər ki, onura beyin refleksor və nəqliyyətçi funksiyanı yerinə yetirir. Reflektor funksiya hərəkəti təmin edir. Olva beyindən keçən refleks göstərici bədənin spinal dəzəllərinin yığılmasında iştirak edir. Mərkəzi sinirlər də burada beyindən gəlir, siqnal sistemi siqnal istiqaməti vasitəsilə gedir. Ön köklər, yəni biz ön kökləri də bayaqları demişdik ki, hərəkət neyronlarının aksonlarındandır. Ön köklər ibarətdir. Hətc neyronlar aksonlardan ibarətdir. Arxa kökləri isə nə demişdik? missi neyronların sonlarına ibarətdir. Daha sonra gəlin e, beyin haqqında məlumatlarımızı toplayaq. Beyin çəllə boşluğunda yerləşir. Orta yaşlı insanlarda kütləsi 1300-1400 qrama bərabərdir. Baş beyindən 12 cüt çəllə beyin sinirləri çıxır. Bunlardan bir cütü azan sinirləridir. Azan sinirləri beyinlə daxili orqanlar, ürək, ağciyərlər, mədə, bağırsaqlar və s. arasında əlaqə yaradır. Azan siniri qarışaq siniridir uzunla qeyd edirəm elə asandır dostlar. Baş beyin 5 şövbədən. Bunlar asladır uzunsoq beyin, beynicik, orta beyin, araba beyin və böyrək beyin yarımşöləri ibarətdir. Arxa beyin. Arxa beyinə əsasən aid olanları təzə-təzə çatdırım. Arxa beyinə aid olanlar uzunsoq beyin, varol torpisi və beyniciktir. Şəkildə də görürük ki Daha sonra orta beyinə, orta beyin, ara beyin e, orta beyin daxildir və ön beyinə isə ara beyin böyük yarımkürələr daxildir. Gəl indisə uzunsoq beyin və varol körpüsünün e, funksiyalarından danışaq. Onurğa beyininin davamı olub, refleksor və ötürücü funksiyaları yerinə yetirir. Uzunsoq beyində həzm, tənəffüs, qan damar sistemlərinin və bir sıra müdafiə reflekslərinin Yəni öskürmədir, asqırmadır, qusmadır, göz qırpmadır, fəaliyyətini tənzimləyən mərkəzlər yerləşir. Harda? Onu ucuzoq beyində. Ona görə də beynin bu şöbəsində ləngəlməsi insanın ölümü ilə nəticələnə bilər. Beyincik müvəzzimətini saxlanmasında və hərəkətləri tənzimləməkdə iştirak edir. Orta beyin isə skelet əzələlərinin tonusunu təmin edir. İşiq və səs qıcıqlarına qarşı səm t reflekslərini tənzimləyir. Dostlar, üzr olsun, beyin, varol törpüsü və orta beyin birlikdə beyin sütununu, yəni beyin kötüyünü əmələ gətirir. Bunu da diqqətinizdən qaçırmayın. Daha sonra ara beyindən danışaq indi. Ara beyin görmək e, görmək qabarları və və e, qabarlatı sahədən, yəni hipotalamus ibarətdir kohosiyatından başqa bütün simpozlar görmə qabarlarından keçərək böyük yarımkürələrdəki mərkəzlərə ötürülür. Ana beyinin material mübadəlisini, qida və su qəbulunu, bədən temperaturunu tənzimləyir. Münəccib hərəkət reflekslədə nəzarət edir. Böyük beyin yarımkürələri isə on deyə bilərlər ki, insanda çox inkişaf etmiş böyük yarımkürələr Orta və ara beyin üzərini örtür. Böyük yarımkürələrin üzəri nə isə boz maddədən ibarət qabıq örtür. Qabığın altında ağ maddə vardır. Səthinin ümumi sahəsi təxminən 2200 kvadrat santimetrdir. Üzəri şırım və qırıqlarla örtülüdür. Böyük yarımkürələr şırımlar və şırımlarla alın, təpə keç yağ və ənsə paylarına bölünür. Ən dərin şırımlar Alın payının təka payından ayıran mərkəzi şırım və cicgah payının hüdudlarından yan şırımdır. Hüdudlandıran yan şırımın hesab olundusu, dostlar. Daha sonra Ənsə payından danışmaq istərdim. Ənsə payının qabığında görmə nahiyəsi yerləşir. Cicgah payında eşitmə nahiyəsi vardır. Mərkəzi şırımdan qabaqda hələki nahiyə, arxada isə dəri əzrlə hissiyyat nahiyəsi yerləşir. İciz yah və alın paylarının daxili tərəfində isə i bilmə və dad bilmə mərkəzləri vardır. Baş beyin qabığının boz maddəsində olan neyronların sayı isə 12-18 milyard hesab olunmuşdur. Və qısa olaraq onda demək istədim ki, bizim sol beyin və sağ beynimiz də özünün ə, bəzi funksiyaları yerinə yetirmə qabiliyyəti vardır biz əgər sol beyinimiz daha yaxşı ə, çalışırsa, bu o deməkdir ki, bizim məntiqimizdir. Sonra bəzi ə, kontrol işlərdir. Yəni burada təkcə qeyd olunub, ayrıntıcıdır, planlıdır. Yəni daha çox belə məntiqə, daha çox mexaniki işlərlə məşğuliyyətimizi göstərir. Lakin sağ beyinimizsə əsasən bizim incə sənətə meylli olma